geçirip öz kanını, canını bu toprağa akıtmış şehitlerin karşısında baş eğirik. Senin şerefin Məhəmmədzadə tarixi Azərbaycan. Şəhidlər tarixləşən Azərbaycan. Şəhidlər şəhid ağlamazlar. Şəhidlər ölməzdirlər, ölməzi ağlamazlar. Mən Abbaslı Elmur Yaşadov. Şəhidlər şərəf qeydət ucalıq zirvəsidir. Şəhidlər azadlığın od şimşək zərləsidir. Mən Əliyev Elmədi Eldaroğlu. Şəhidlər vətəndaşı. Yurdun vətəndaşıdır. Şəhidlər azadlığın uca heykəl daşıdır. Demişəm anam şəhid anasıdır. Gəmi Hüseyin rızasıdır. Mən Abbasov Aysənan Əskəroğlu. Şəhidlər unudulmaz, ölməz, can dağlamazlar. Şəhidlər ölməzdirlər, ölməzi ağlamazlar. Məhəmmədzadə Mürşid Müdayiloğlu. Şəhidlər ana yurdu, tutdular candan baha. Şəhidlər yollar açdı, qaranlıqdan şələf. Həyat ücret oldu. Şəhidlər ölməz ruhla gedir uzaqlığa. Şəhidlər gedən yolu tufanlar bağlamazlar. Şəhidlər ölməzdirlər, ölməzi ağlamazlar. Mən Əzim Aşad Qaryağdıoğlu. Şəhidlər ölərkən ölür, olurlarkən ölürlər. Şəhidlərimizi unutmamaq hər bir Azərbaycan vətəndaşının borcudur. Ölərkən olmuşsan şəhid. Kaş mənim də anamın dərdi, şəhid analarının dərdi qədər.